Gəlin belə eləyək də. Mən istəyirəm ki, ilk öncə bu göz yaşları sevinç göz yaşları olsun. Sevinç göz yaşları olsun. Hə, hazırıq? Hazırıq? Hani bizim kameralarımız? Hatırladın? Hatırladınız? Bir məlumat vermək istəyirəm və illər sonra gələcəm, bütün hər şey yalan olacaq, atam həyatdadır dediniz, amma çox təəssüf ki, atası yoxdur. Bu sizin atanızın məzarıdır. ...1995-ci ildə dünyasını dəyişib atanız, 85-ci ildə üzr istəyirəm. Və atanız Azərbaycana döndükdən sonra o xəyanətin peşmançılığını çəkibdir. Heç vaxt evlənməyibdir, ailə qurmayıbdır. Ailə qurmayıbdır atanız. Və həmişə sizi düşünüb, uşaqlarını düşünübdür. O, heç vaxt sizi unutmayıbdır, amma utanıb geri qayıtmaq, bilmirəm orada nələr baş vermişdi ki, bilmirəm. Amma geri gələrkən də infarkt keçirir və sonra da dünyasını dəyişir. Amma ömür boyu o peşmançılıq çəkibdir. Ölən günə qədər hər zaman peşmançılıq çəkibdir. Yəni... Həp yedik adreslərdən Buldum sevdiklerini İndi mən bu sualı verəcəm Deyəcəklər ki, xoş gedəm Hidayət qızı niyə o sualı verdi Verməsəm də ürəyim partlayacaq mənim İncimiyin Altay bəy Niyə axtarmadınız? Axtarmışım Hərdə axtardınız? Onu qəbirətdən Sonra eşitdi ki, o əri yüksürüb Bir dəqiq Axtarmısan Volqaqratda? Mən yox Qardaşım axtarır. Qardaşın tapmadı sən. Bütün ölənləri gedən, ölüsünü belə məzardan çıxarıb xarici ölkələrdən gətirən xoş gedən vardırsa. Onda yox idi. Nə yox idi? 2010-cu ildən mən artıq bu veriliş var. Niyə müraciət etmədiniz? Biz uşaqında elə bir... Başımız çox qarşılıdır. Uşaqlar, onların dərsləri, məktəb, universitetlər... Hey, xanım, gözəl insan... O işdən çıx, o işə gel... Ailə qayğıları, heç bir itkinin... Baxın, mən sizi qınamıram. Sağ olun, gəldiyiniz üçün, sahib çıxdığınız üçün. Amma bircə sizin timsalınızda mən bütün hər kəsə müraciət edirəm. Ailə qayğıları hər zaman var.
Burada heç kəs problemsiz deyil. Lütfən bir axtardığınız varsa, cəsarətli olun, axtarın. Bəli, əvvəllər bu cür axtarış proqramı yox idi, amma bugün siz ki axtarmırsınız, onu biz axtarırıq, düz deyilmi? Deməli, müraciət edə bilərsiniz. Daha heç bir söz deməyəcəyəm. Amma biz həmişə danışmışıq onları, həmişə yadımızda. Yaxşı, daha bir söz demirəm. Mən sizə alqışlarla yola salıram. Simuzər getsin ata yurduna, ata qohumlarının yanına. Simuzər xanım, mən sizi alqışlayıram. Sağ olun. Siz iyi babam. Siz gözəl, siz Azərbaycanlımızsınız. Canımızsınız. Çox sağ olun, xoş gəlmişsiniz. Çox sağ olun. İnsanlar var ki, bura belə gəlmirlər, sahib çıxmırlar. Siz gəldiyiniz üçün minnətdaram və alqışlarla yola salıram. Çox sağ olun. Sağ olun.